Hər vaxtınız xeyirli olsun dəyərli izləyicilər. Xırdalan şəhərin mərkəzində Köhnə bazarın və Təzə bazarın yaxınlığında 100 kvadrat metrdən ibarət 3 otaqlı əla mənzili sizlərə təklif edirik. Orta mərtəbə, yel çəkən və orta blokda yerləşir. Belə bir gözəl müsbətləri var. Giriş qapısı buradadır. Girişə sola giriş mebeli yığılıb. Giriş genişdir, rahatlıqla istənilən növ mebel və texnikanı yerləşdirə bilərsiniz. Sağda yerləşir mənzilin zalı. Çox işıqlı mənzildir, pəncərələrin qarşısı. Hər biri açıqdır, binadan binaya baxmır. Belə bir geniş zal və eyvan sahəsi 2 ədəddir. Binanın ön və arxa cəbhəsinə baxışı var bu mənzilin. Belə vitraj pəncərələr quraşdırılıb. Geniş qonaq otağı. Prospektin üzərində yerləşir. Bütün əşyaları ilə birlikdə satılır. Bura mətbəxidir, texniki avadanlıqlarla təchiz olunmuş vəziyyətdə. Mətbəxin döşəməsi isti döşəmədir. Belə bir mətbəx. Mətbəxdən də eyvana çıxış var. Eyvanda kombi quraşdırılıb. Kondisionerinə qədər hər bir şey mənzildə qalacaq. Madem aparatına qədər var. Burada 3 ədəd qapı var. Biri məişət otağıdır, biri sanitar qovşaqdır, biri isə hamam otağıdır. Burada yerləşir hamam otağı. Tam təmirli və bütün aksesuarlar quraşdırılmış vəziyyətdədir. Görürsünüz divar içi mexanizmlə duşu yığılıb. Burada yerləşir sanitar qovşağı. Bu hissədə isə mənzilimizin məişət otağıdır. Məktəbə bağçaya 100 metr məsafədə yerləşir. Belə bir yataq otağı və yataq otağından da eyvana çıxış var. Prospektin üzərindədir. Baxın, gözəl bir mənzərəsi də var. Bu otaqda da kondisioner quraşdırılıb, görürsünüz. Yataq mebeli quraşdırılıb. Bütün mebel və texnikası ilə birlikdə satılır. Bir daha vurğulayım. Qiyməti 170 min manatdır. 100 kvadrat metr 170 min manata satılır. Hündür mərtəbəli binada 10-cu mərtəbəsində yerləşir. Burada isə deməli növbəti yataq otağıdır. Tam təchizatlı vəziyyətdədir. Qiymət 170 mindir hörmətli izləyicilər. Daha geniş informasiya üçün müraciət edin. Sənəd kupçadır, çıxarışdır, ipotekaya yararlıdır. Daha geniş informasiya üçün əlaqə saxlayın. Sağ olsun, yenidən görüşərik. Hələ bir salam.